Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə icra hakimiyyətinin tam yaxınlığında, haradasa 60-70 metrlik məsafəsində 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Belə bir həyət yanı sahəsi var. Sənədi kupçadır. Ev də torpaq da tam kupçadır, mülkiyyət kupçadır. 4 otaq kimi yığılıb, girişdə mətbəxtdir. Qaz, su, işıq daimidir. Burada yəni oturub durmaq üçün əlavə. Yəni buranı bölə də bilərsiniz. Yataq otağı da eləmək olar. Burada qonaq otağı yerləşir. Xırdalan şəhərində yerləşir evimiz. Qeyd etdiyim kimi icra hakimiyyətinin tam yaxınlığında. Bütün pəncərələrin qarşısı açıqdır. Hər birinə gün işığı düşür. Tam təmirlidir. Təmirdən sonra yaşayış olmuyor bir də. Hamam tualetində aksesuarları quraşdırılıb, hazırdır. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Ən varsan telefon nömrəsini görürsünüz, zəng vurub gəlib baxa bilərsiniz. Sağ olun.